Baş Prokurorluqdan verilən məlumata görə, iyulun 16-sında saat 6-radələrində Ermənistanın silahlı qüvələri tərəfindən Tovuz rayonu Dondarquşçu kənd sakini Abdullahev və Roza Asif qızına məxsus evə və evin qarşısındakı yardımçı tikiliyə odlu silah mermisinin atılması və həmin merminin partlanması nəticəsində zərər çəkmiş şəxsin əmlakı qəsdən məhv edilməklə sonuncuya xeyli miqdarda ziyan vurulub. Dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilməklə maddi sübutlar toplanılmış, dəymiş ziyanın məbləğini müəyyən etmək məqsədi ilə isə mütəxəssislər cəlb olunmuş, o cümlədən digər təxirə salınmış yəti hərəkətləri həyata keçirilib. Faktla bağlı Tovuz rayon prokurorluğunda cinayət işi başlanılıb. Rəsmi məlumata görə Ermənistan silahlı qüvələrinin hərbi qulluqçularının beynəlxalq hüquq normaları çərçivəsində məsuliyyətə cəlb ediləcəyə, cəzalandırılmalarını təmin etmək məqsədilə zəruri tədbirlər görüləcək.